Salam əzizləyicilərim. Bu gün sizə Bakı Xanovda Asan xidmətin Verdi Marketin yaxınlığında yerləşən bu gözəl evdə sizi tanış edirəm. Əzizlərim, bu gördüyünüz bu villa 2 mərtəbəlidir. 6 otaqdan ibarətdir. 250 kvadrat metrdə. Bura dəhliz. Bu evimizin qonaq otağıdır. Bizim bu gözəl evimiz üç torpağın içində yerləşir. Qiyməti 210 manatdır. Sənəti qubcadır. Bu mətbəx. Bu sanuzel. Bu yatağı otağı. İndi isə bizim tavanda ikinci mərtəbədəyik. Bura ikinci mərtəbə dəhlizdir. Bu bir yataq otağı. Bu ikinci yataq otağı. Bu yenə bir yataq otağı. Sanuzel. Buranın ikinci mərtəbədən balkona çıxışdı, buranın balkonu.